Deməli belə növbəti gəlirik ziyarətə. Bu ziyarətin qarşı qapısı arxa qapısından da görəm. Biz pəncərədən girəsi olduq. Qapısıdır. Yox, qapı o yüzdəndir. Ölü nələ, cora gelir nələ. Gör məsciddə nə saxlayıblar da nə. Məsciddənin hamısında donuz saxlayır. Özləri donuzdur da nə. Çaqqallar. Ay. Qara qara girəsiz evə. Əmidi, dur burada çəkimiz. Telefonunuzu da verin. Ay. Ha, çox. Yox, xoşdur, problemdir. Lazımsa sonra çəkərik, foto aparaq. Olar, deyərim. Elə bir maraqlı var ki, anıza qalırıq. Təkrarlı çağırıb çəkilmişlər. Onu mən də elə bir təzmişəm ki, elə bir çox təşi yox. Sağ məllim, təkrar olmuşdur, qonuz saxlanılır. Sağ Kərimli, məşhur bura yerimizdir. Sağ Türk. Yox, deyə asırqlar, mənim başımdan. Bura bizim kəndimiz məhsidir, Mərdin kəndi, bu Mərdin kəndi, bu Rələ kəndi. Nəhaldəsə bundan da 23 yaşında məcbur köçürmüşüm. Bir dənə bir böyük oğlunun evinə gedib, hansı balaca qəbirstanlıq qaynım yaşam qəbirstanlıqda basılmışım. 29 yıl sonra gəlmişəm. Amma mən hep demişəm ki, buradan bir oğuz tutma yerdən gedirsin. İbəyə gedirsin, ibarət edəmək. Məscidin içidir, bax. Füzuli turudur bu, Füzuli. Ev oğlan da bizim qələtçidir. O izlə oğlan.